Oldu ki bu günleri burada iştirak eden yine de doğmalarımızın ünvanına demek, söylemek hoş bizlere. Afet Hanım'ın yegane dayısı Çingiz dayımızı, ömür gün yoldaşı Şükufe Hanım ile bahem salamlayırıq, algışlayırıq. Evladlardan Şamil kardeşimize, Nigar Hanım'a can sağlığı diliyirik. Bu istek, bu tebrik beləcə hürmetli xalalarımızın ünvanına davam edir. Hava xalamızı salamlayırıq, algışlayırıq. Ömür gün yoldaşı Mehmet doktorumuzla bahem. Evladlardan Şamil kardeşimizi salamlayırıq, algışlayırıq. İndira hanımı salamlayırıq, ömür gün yoldaşı Tələt kardeşimizle bahem. Sevil hanımı salamlayırıq, ömür gün yoldaşı Anar kardeşimizle bahem. Səbriyyət xalamızın ailə üzvlərini biz salamlayırıq, algışlayırıq. Rəhmətli Yumuxan qardaşımızın ruhları şad olsun deyə yad edirik, yada salırıq. Övladlardan İdrisi Xəlili salamlamaqla qeyd etmək istəyirəm ki, hörmətli xalamız ailə üzvləri ilə hal-hazırda bizlərdən uzaq. Amma uzaqda da olsa xalamızın çox gözəl təbrikləri bu gözəl zalda bizdən səslənir. Bizlər də efir vasitəsilə Səbriyyət xalamızın ünvanına çoxlu teşekkürler. Əsiyyət xalamızı ürəkdən salamlayırıq, alqışlayırıq. Ömür gün yoldaşı Aydın müəllimlə bahəm. Evladlardan dünyasını dəyişmiş rəhmətli İsa qardaşımızın ruhları şad olsun deyə yad edirik, yada salırıq. İsmail qardaşımıza can sağlığı dilirik. Ailə üzvləri hal-hazırda üzürlü, gözəl salamları, təbrikləri efir vasitəsilə xalamızın ailə üzvlərinin ünvanına. Aygün xalamızın ailə üzvləri, ömür gün yoldaşı Şahin qardaşımızla bahəm salamlayırıq, alqışlayırıq. Evladlardan Mesut xanımı, ömür gün yoldaşı Rasim qardaşımızla bahəm. Gənc ailə hal-hazırda uzaqda, amma gözəl təbrikləri bizlə burada səslənir. Bizlər də çoxlu salamlarımızı, təbriklərimizi onların ünvanına yetiririk. İradə xanıma can sağlığı dilirik və xalamız da üzürlü. Onu da biz ürəkdən salamlayırıq, alqışlayırıq. Sonda isə Çimnaz xalamızı salamlayırıq. Ömür gün yoldaşı Məhəmməd qardaşımızla bahəm. Evladlardan Günay xanımı, ömür gün yoldaşı Cuma qardaşımızla bahəm. Həmzət qardaşımıza və Sabrina xanıma can sağlığı diləyirik. Allah bütünlüklə doğmalarımızı qorusun. Amma sadəcə adı çəkilənlər dayımız başda olmaqla bu gözəl meydanda. Buyurun. Eşdir işçi. Çingiz dayımızdan çox xahiş edirik. Buradadırsa olsun kollektivin içinde. Xahiş edirik. Ay maşallah. Assalamu aleykum, bir daha akşamız xeyir olsun. Bu günləri o cümlədən Çimnaz xalamızın ünvanına gəlmiş, məclisimizdə iştirak eləyən Məlahət xanımı və Abbas qardaşımızı da ürəkdən salamlayırıq, alqışlayırıq. Baxmayaraq ki, xalalarımız, amma yeganə dayı buradan xahiş edir ki, bir dəqiqə diqqətli olaq ki, bir-birimizi eşidək. Dayımız xahiş edir ki, ailənin böyük qızı, həm də böyük xalası, Hava xalamızı burada görək və eşidək. Çingiz dayı, bizə yaxın olun, xahiş edirik. Həm xalamızdan, həm də bir müəllimə olaraq, hərdən sizdən xahiş edirik. Bax, solda dayananda, valla sabahları hər şey gözəl, effektli görsənir. Ona görə biz deyirik, sizdən də xahiş edirik. Kollektivin içində olun. O biri xala, Çimnaz xala. Gəlin bu kollektivə yaxınlaşın, amma təbrik, bəli, hava mənmə deyəcək, ona söz ola bilməz. Sizlər bircə kollektivin içində olsanız gözəl görsünər, bəli. Buyurun, eşdirik sizə. Salam, axşamınız xeyir, əziz qonaqlar. Hər gününüz xeyirli, uğurlu olsun. Mən arzu edirəm ki,
siz de evlatlarınızdan hemşe sevinersiniz, belə xeyir iş görəsiniz. Bikə, əziz bacım, İslam, gözünüz aydın olsun. Mən sizi təbrik edirəm. Çox sağ olun ki, bütün el oba bilir, sizi tanıyanlar hamısı bilir ki, siz necə gözəl, bilikli, ağıllı, kamallı, gözəl, savadlı evlatlar büyütmüşsünüz. Ona görə sizə minnətdarlıq düşür, çox böyük. İndi bugün sizin sevinməyə haqqınız var. Əlbəttə buna çox rahatlıqla siz çatmamısınız. Çox böyük cəfalar çəkərək, əzab əziyyət çəkərək bugünə qovuşmuşsunuz. İndi bundan başqa mən onu demək istəyirəm ki, hər bir valideyn istəyər ki, öz övladı ağıl, kamal, elm, bilik sahibi olsun. Elm, bilik, ağıl, kamal uşaqını deməli, ən böyük sərvətdir, mən onu bilirəm. Yəni, var dövlət xərcəndikcə qutarır. Amma bilik paylandıqca neçə-neçə şam yanır onun şöyləsində. Ona görə də bugün siz xoşbəxt valideynlərsiniz ki, belə gözəl övladlar böyütmüsünüz. Havva kimi, Afiyyət kimi, Məhəmməd kimi, xanım kimi. Çox sağ olsun, o uşaqlar sizin üzünüzü ağardıb, həyatda, cəmiyyətdə özlərinə layiq yer tutublar, dəyərli gənclər kimi yetişiblər. İndi bugün mən də sizin xalanız kimi, ən yaxınınız, doğmanız kimi xeyir dua vermək istəyirəm. Mən onu demək istəyirəm ki, bugün sizin valideynləriniz sizə xoşbəxtliyin açarını sizə verir, təqdim edir. İndi sizin də borcunuzu, həmin açarı əlinizə möhkəm tutasınız, əlinizə möhkəm yapışasınız. Xoşbəxtliyə gedən yol nədən başlanır bəs? Xoşbəxt olmaq üçün nə etmək lazımdır? Əlbəttə, ilk növbədə qarşılıqlı hörmət, sevgi, sədaqət, bütün bunlar, deməli, ailəni də alınmaz qalaya çevirmək lazımdır. Mən həmişə görmüşəm ki, deməli, bunu edənlər, yəni öz həyat yolu, yəni mən sizdən onu istəyirəm ki, həmişə aranıza qarşılıqlı hörmət olsun. Qoy kənardan baxanlar desinlər ki, maşallah, necə gözəl ömür gün yoldaşıdırlar, necə gözəl ailə sahibidirlər. Mən arzu edirəm ki, siz də gələcəkdə valideynlərinizin bu həyat yolunu davam etdirəsiniz. Onlar kimi olasınız, onlar kimi gözəl övladlar yetişdirəsiniz cəmiyyət üçün. Hamı sizə də sağ olsun, hamı sizə baxıb fərəhlənsin, gülsün. Afiyyət qızım, bugün sən cənnət mələyinə bənziyirsən. Mən sənə, yəni arzu edirəm ki, öz adın kimi, özün kimi həyatın da gözəl olsun, yəni adına oxşasın, özünə oxşasın. Məhəmməd bəyimiz, sən də çox gözəl, zəhmətkəş bir ailədə böyüyən oğlansan. Çox gözəl valideynlərim var. Çalışın ki, heç vaxt valideynlərinizin çəkdiyi zəhmət hədər getməsin. Qoy bizim Afət qızımız köçdüyü ailənin çıraqlarını qür yandırsın. Qoy onun ayağı sayalı olsun. Həmişə hara getsə də işıq nur saçsın. Mən bunu arzu edirəm. Mənim cənnət mələyim, mənim gözəlim. Hər ikinizə mən həyat yollarında uğurlar arzu edirəm. Çalışın, heç vaxt büdürəməyəsiniz. O xoşbəxtliyin açarını möhkəm tutun əlinizə. Həyatda problemlər çoxdur. O problemlərdən heç vaxt da qorxmayın. Çalışın, onu aradan qaldırmaq yolları arayın, axtarın. Ailə qurmaq asandır, amma onu qorumaq da lazımdır. Mən sizə həyat yollarında uğurlar arzu edirəm. Arzu edirəm ki, qoşa qarayasınız. Öz qızlarım, yeznələrim adından, qudalarım adından, bütün yaxın qohum əqrəbalarım adından təbrik edirəm sizə. Qoy hər açılan sabahlar sizə xoş müjdələrlə dolu səadət gətirsin. Sağ ol. Dəki Cəkəm Nanad Bacıqovica deyi təbrik edir üçün xoşbət reyqi deyi mücü həyatda qağın ki mücü arzu büşinə qab mücü arzu on sonu mücü şəqi və çamı qılavni bu kəb çoxu çoxu bu xoşbət reyqi büşin və kəb çoxu padal bir çəxi sizə evlat arzuluyorum.
самом главном. Без цинко, без цина жизни, шев Аллах скоро урму, уже хошбахт беги, сау, чех, сау, жены гун. Сау, Аллах разги мужоса. Mən də qovuşuram bacımın, qardaşımın öyüd nəsihətinə. Təbrik eləyirəm. Allah sizi xoşbəxt eləsin. Xoşbəxtlərin də xoşbəxtləri olasınız. Sağ olun, var olun. Deyirəm burada hava məlmə. Ay hava məlmə bir dəqiqə çox gözəl dediniz də, vurğuladınız da. Və o cümlədən sırada işlətdiniz ki, siz deyib gələn yaxınlarınız da, doğmalarınız da, əzizləriniz də elə burada. Amma deyirlər ki, Moskvadan gələn balacalarımız da buradadırlar. Allah qorusun. Həmişə belə mehriban səhmi olsunlar. Birinci növbədə arzu edirəm ki, valideynləri sağ olsun. Həmişə onların baş tacları olsun. Qaldı ki, balacalar, indi baxaq, eşidək. Həh. Пожалуйста. Я хочу сказать, Афета Бай, поздравляю тебя, желаю тебе удачи в дальнейшем. Спасибо. Афета Бай, поздравляю тебя, желаю счастья и всего самого наилучшего. Тоже спасибо, молодец. Teşekkürümüzü bildiririk bir daha ve sonda elbette ki yəqin keçid alırıq gözəl musiqilərə. He. Sizi müşayiət eləyir zirvə instrumental ansamblı ve zifaları ilə Saadet Balakənli. Yeah.
evlendirilirik. Çok sağ olun. Teşekkürler. Var olasın. He, bir tane yavaş musiki, bununla da yekunlaştırırız. Teşekkürümüzü bildiririz. Allah her birinizi korusun. Hemşe mehriban, sen olmanızı arzuluyorum. Ve bu isteğiyle de sizlere bir daha teşekkürler diyelim. Çok sağ olun, var olun. Nöbede hürmetli qudalarımız elbette ki Bey evinden gelmiş, hal-hazırda meclisimizde iştirak edilen ve o cümleden Şemirovlar ailesinde ilk quda çırağı yandırma kısmeti olmuş hürmetli yeke evleri biz ürəkdən salamlayırıq, alqışlayırıq. Nefset xalamıza can sağlığı diliyirik. Qızı Əsiyyət xanımı ömürgün yoldaşı Eldəniz qardaşımızla bahəm salamlayırıq, alqışlayırıq. Şamil qardaşımıza ve o cümleden Entiqa xanıma can sağlığı diliyirik. Bu günleri bize verilen məlumata göre BBC Mina xanım meclisimizde iştirak edir. Ürəkdən alqışlayırıq, salamlayırıq. Ve elbette ki Ayşe ana bir dakika kulağı alsın, dikkatli olaq. Yaxın qomlarımızdan Şəmirov Məhəmməd qardaşımızı da bu arada salamlayırıq biz. Alqışlayırıq, ona can sağlığı diliyirik. Ve onun timsalında Tinay müəlliməni de xüsusi salamlayırıq. Can sağlığı diliyirik. Buradadılarsa olsunlar bu güzel meydanda. Yox, yine teşekkürler onların ünvanına. Sadece Nefset xalamız başta olsunlar bu güzel meydanda. Xahiş edirik.
Şamil, deyirəm doğrudan da bu məclis üçün çox böyük zəhmətin, tək zəhmətini zədər getməsin. Bir quda olaraq da salamlayırıq sizləri. Yəqin ki, bütün qudalarımız adından Nəfsət xalamız tamamlayacaq. Çəkinmək söhbəti yox, bizlər sizə yaxınlaşırıq. Nə arzulayaq? Allah mübarək eləsin, xoşbəxt olsunlar, bir yerdə qocalsın. Əsiyyət xanımı da işlə, yoxsa burada yekunlaşdırırıq, amma gözəl bir musiqi sizlər üçün deyirik. Buyurun, eşq olsun qudalarımıza. Karabedi, bir kuku da nasip, cennet adayına mutlu.
Qudalarımız doğrudan da qohumluq çərçivəsində, dairəsində quda mühüm yer tutur, ona söz ola bilməz. Çünki quda böyük arxa, quda böyük dayaq, quda böyük dəstək demək. Hörmətli Xəlilovların həyətində ilk quda çırağı yandırmaq qisməti olmuş Eminovları biz ürəkdən salamlayırıq, alqışlayırıq gözəl salamlarımızı, təbriklərimizi Kamil qardaşımızı və ömürgün yoldaşı Şəmsiyyət xanımın ünvanına. Bu hissəklə də övladlarının ünvanına da arzularımızı tamamlamaq. Famil qardaşımızı salamlayırıq, ömürgün yoldaşı Zamirə xanım ilə bayım. Bir daha Şamil qardaşımıza və Haba xanıma da gözünüz aydın, toyumuz mübarək olsun deyirik. Bu hissəklə də bu gözəl meydanda yenə də hörmətli qudalarımız, hörmətli Eminovlar. Buyurun, eşidirik sizi. Buyurun eşlik. Təbrik edirəm, xoşbəxt olsunlar. Çox sağ olun, təşəkkürümüzü bildiririk və bir gözəl musiqi ilə salamlayırıq hörmətli qudalarımızı. Thank you.
gelişti yarımla bulak başına. Bu kızı gecede aşığım. Gelişti yarımla bulak başına. Bu kızı gecede aşığım. Tanıştı direkten dünyalar bana. Sırdaş oldu bize beyaz gecede. Tanıştı direkten dünyalar bana. Sırdaş oldu bize beyaz gecede. Beyaz gecede, beyaz gecede.
He, yavaş musiki gelsin. He, bir dənə yavaş musiki bununla yekunlaşdıraq, xahiş edirik. Qudalarımıza, dərin minnətdarlığımıza, təşəkkürümüzü bildiririk. Amma demək istəyirəm ki, ailənin yeznəsi Şamil qardaşımız öz gözəl dostları ilə bu gözəl meydanda görmək istəyirik. Şamil, bəli. Musiqi sizlər üçün deyirik. Buyurun. Şamil, söz demək istəyən varsa gəlsin, desin. Keçid alırıq, yoxsa musiqi. Musiqi mi gəlsin? Hə, yavaş yavar musiqilərdən. Eşdirik.
yeni. Hara gitsem kime baksam da yeni. Sen hatırla dayı da çaksam nere. Seni yıllar büyüdür bu yüreğim. Sene bağlı olur bu arzu dileğim. Hara gitsem kime baksam da yeni. Deli sokru canımda dönmeledi. Çok sevdiğim kesişlere bildirdim. Başka benden onsuz da bana çekmeler. Seni özgeleriyle hiç vakt bölmeler. Yekunlaştı yoksa? Teşekkürler. Minnettarıq, minnettarıq sizlere ve növbədə Məhəmməd kardeşimizin dostları. Xahiş edirik, vaxtdan, zamandan səmərəli istifadə edək. Çox xahiş edirik. Gəlsinlər, dostlar sağ olsun, dostlar var olsun deyirik. Xahiş edirik, bəyin dostları yox, tələsməyin. Bəyin dostları yox, tələsməyin. Buyurun, eşidirik. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Təşəkkürümüzü bildirik hər birinizə. Bizlər də cəmi subaylarımız üçün deyirik. Sizlər xoş gəlibsiz. Bəylərimizə can sağlığı deyilir. Bir dənə bəyimiz qaldı orada. Eşdək sizlə. Allah xoşbəxt eləsin. Çox sağ olun. İndi hansı musiqədən gəlsin deyə eşidək sizi. Buyurun. Hə, gözəl musiqələr sizlər üçün. Bu yılları meydan
İslam atamızdan da, Biki anamızdan xayiş edirik. Balaca diqqətli olaq ki, hər iki tərəfdən yaxın qomlarımızın ünvanınadır. Deyiləsi gözəl təbriklər. Rəhmətlik Şirin əminin ailə üzvləri. Övladlardan Məhəmmədi, Rüqiyyəti, Leylini, Şəhmiri, Patimatı ailəvi salamlayırıq. Can sağlığı diləyirik. Dayıyev Ömər qardaşımızı ailəvi salamlayırıq. Mehdiyev Rəşid qardaşımızı ailəvi salamlayırıq. Hitayeva Əbəsrət xanımı ailəvi salamlayırıq. Həmzəyev Məhəmməd qardaşımızı, Həmzəyev Abdus salam, Həmzəyev Rəcəb qardaşımızı salamlayırıq, alqışlayırıq. Kalayeva Ayşə xanımı salamlayırıq, alqışlayırıq. Nəzakəti salamlayırıq, alqışlayırıq. Hudulov Eyvaz, Hudulov Abdurrahman, Səbriyyət, Rəysət, ailəvi salamlayırıq, alqışlayırıq. Ana tərəfdən rəhmətlik Kamil əminin ailə üzvləri. İlham qardaşımızı Havva xanımı ilə bahəm salamlayırıq, alqışlayırıq. Hörmətli Çukayevlər, Ömər qardaşımızı, Mahməli qardaşımızı, Muhma qardaşımızı ailəvi salamlayırıq, alqışlayırıq. Hörmətli Xutrayevləri, Abdulla qardaşımızı, Xutrayev Məhəmməd qardaşımızı, Çixinovları salamlayırıq, Xalayevləri salamlayırıq. Xutrayev Məhəmməd, Xutrayev Əhməd ailəvi salamlayırıq, alqışlayırıq. Bəllidir, bəzilər hal-hazırda üzürlü, bəzilər isə burada. Çox xahiş edirik burada olanlar bizə yaxınlaşsınlar, xeyir duanı versinlər. Assalamu aleykum, bir daha axşamınız xeyir olsun. Çox sağ olun. Mən birinci növbədə hər birinizə təşəkkürümü bildirmək istəyirəm. Hörmətli xanımı da biz salamlayırıq, alqışlayırıq. Çox gözəl, mübarəkdir bu axşam deyirik. Bilirsiniz niyə? Toyumuzun əvvəlində ilk giriş səsini açmaq, söz demək, xeyir dua eləmək mənə elə gəlir ki, gözəl bir şərəf, qürur. Və bizə imkan yaratdınız. Bizlərdən də sizə təşəkkürlər. Amma hal-hazırda bir yaxın qonu olaraq istərdim ki, hər birinizdən balaca bir təbrik eşidirik. Sağ olun. Bizə də imkan yaratdığınız üçün biz də təşəkkür edirik. Bayaqdan burada çox gözəl sözlər deyildi. Biz də onlara qoşuluruq. Biz də bəygəlini təbrik edirik. Onlara xoşbəxtlik, saadət, yaxşı ömür arzulayırıq. Çox söz deməyin mənası yoxdur. Ayşə müəllimə. Çox hörmətli Xəlilovlar ailəsi, İslam müəllim, Bikə müəllimə, sizə göz aydınlığı vermək istəyirəm. Bizim qızımız Afət, Afət müəllimə özünə yuva qurur. Ürəkdən təbrik eləyirik. Gözümüzün qabağında böyüyüb, çox tərbiyəli, çox qanacaqlı qızdır. Mən demək istəyirəm ki, Afət, siz bir-birinizə çox yaraşırsınız. Siz çox gözəlsiniz. Tüklər demişkən, siz çox yaraşdınız bir-birinizə. Ben sizi çox istəyirəm. Ben sizi çox istəyirəm. Поздравляю от души. Çox sağ olun, təşəkkürümüzü bildirir. Deyirəm, İslam ata, qalan oldu mu yaxın qomlarımıza? Var yenə qalan, var mı söz demək istəyən? Çünki sağlıq bir yerdə deyil, buna görə deyirəm. Biki ana, ana tərəfdən var mı elə bir qohum ki, söz demək? Buradadılarsa. Yoxdursa, musiqi davam edir. Yaxın qomlarımızı bir daha ürəkdən salamlayırıq, alqışlayırıq. Hər birinizə can sağlığı. Buyurun. We'll be right back.
icab etdiniz. Allah sizə ömür versin. Həmişə xeyir işlərdə. Ben seni çok istedim. Çok sağ olun. Çok teşekkür ederim sizlere. Bir güzel yerli hava gelsin. Bizim hanımımız rəqs eləsin. Ha? Gelsin Zirvan Ensemble'na.
Ve çok sağ olun. Ve bu arada elbette ki bu günleri beyimizin tebrikine gelmiş. Onun dostları burada iştirak edilir. Ben şahsen Mahir kardeşimizi, Şamil kardeşimizi, Ramazan kardeşimizi, Sahib kardeşimizi ve İsmail kardeşimizi salamlamakla reks meydanda beyimizin dostları görmek istedik. Eğer buradadılarsa, xayiş edirik zaman, vaxtdan güzel, semereli istifadə edirik. Minnettarıq. Buyurun, eşitirik sizi. Mahir. Çok sağ olun ki bugünleri sizler buradasınız. Minnettarıq. Minnettarıq her birinize. Sadece bir dostlar adından eşidək. Muhammed. Bir vaat. Bak, telik bu güvege. Allah hoşbaxtı güvege Rabbim. Oğlu, uşaqlı olsun. Rekin şam uğraz batın ka, murazın şagim o. Vare. Muhammed, bir vaat. Tabii ki hoşuna. Oğlu, kızlı. Mağa dir vas təbrik olsun. Allah xalamını çox xoşlaq ki, ailə səadət gəldi ya Rəbbim. Təşəkkürümüzü bildiririk. Bir musiqi sizlər üçün deyirik. Eşq olsun dostlarımıza. Dostlar sağ olsun, dostlar var olsun. Musiqi davam edir.
yekunlaştı yoksa bir musiki gelsin bununla da yekunlaştı. Çünkü komşular bizi gözlür, saat da vakt da bizi. Bir de yavaş musiki gelin. He, İmam Şami. Var olsun. Teşekkürler her birinize. Ay maşallah. Çok sağ olun. Bəli dostlarımıza büyük teşekkürler. Ama hürmetli meclis əhli görünür. Bu günleri sona kadar sabırla, temkinle bu güzel meclisimizi seyreden, her zaman sonda deyilen ancak en kıymetli sağlıklardan biri sayılan məhz qonşularımızın ünvanındadır. Arzularımız, istəklərimiz. Eldə çox gözəl bir deyim var, deyir, uzaq qohumdan yaxın qonşu yaxşı. Bu günləri burada iştirak edən hörmətli qonşularımız bunu bir daha təsdiqləyir. Sadəcə qonşularımız inciməsinlər. Hər iki tərəfdən Xəlilovların ünvanına, Şəhmirovların ünvanındadır təbriklərimiz. Öncə əlbəttə ki, hörmətli Xəlilovlardan biz bir daha Əmzəyev Mahmud müəllim başda olmaqla kollektivi salamlayırıq burada olan qonşularımızı və o cümlədən Təşrayev Ömər, Behalov Məhəmməd, Behalov İbrahim və bu sırada mən durmaqla bir daha qonşularımızı da salamlayırıq, alqışlayırıq. Sonda mən sözümü Afət xanıma tuturam, deyirəm Afət xanım, doğrudan da bugündən özünüzə gözəl ömür gün yoldaşınız. O cümlədən yaxınlar, əzizlər, qohumlar qazandınız və bir də ən yaxın, əziz olan qonşular qazandınız. Sadəcə mən başda olmaqla bütün qonşular adından deyirik ki, aramıza xoş gəldiniz. Qədəmləriniz mübarək olsun. Və qonşular, hörmətli adı çəkilənlər, gəlsinlər, bir daha təbriklərinizi deyin. 10 dəqiqə vaxt belə deysək bizim üçündür. Onunla da yekunlaşdırır. Çünki saat
12'de bizden tələb edirlər. Çok xahiş edirik, buyurun. Qonşulardan söz, təbrik demək istəyən varsa. Mehmet müəllim öz sözünü deyib, təşəkkürümüzü bildiririk. Şəhmirovlardan adı çəkilənlər. Behalov Məhəmməd adından, İbrahim adından. Bir musiqi ilə qonşularımızı salamlayırıq, alqışlayırıq. Gəlsin yavaş avar musiqilərdən. Eşk olsun. Gəlin oynayın, gözəl musiqi sizlər üçün deyirik. Bir daha. Eşk olsun qonşularımıza. Gəlsin musiqi. Özgər, sevməmişəm ömrümü, nasıl bir qalb sensin, müdüm var mı sen?
bana işi ver ne ol, bana ilişme ne ol. Sen sevmelik olansa, gül verip olansa. Karışma işime ne ol, bana ilişme ne ol. Sen sevmelik olansa.
olun. Her birinize teşekkürümüzü bildiririk. Komşular sağ olsun, komşular var olsun. Ve bir güzel... Şamil, Şamil, bizden kahiş edirler, yekunlaştır deyirler. Vazalı sedaları altında beygelimizi yola salırı bir daha deyirik. Hoşbaxt olsunlar, koşa qarısınlar, oğullu, kızlı olsunlar. Buyurun. Azet Hanım'dan xahiş edirik, gül dəstəni atmağı unutmasın. Subaylar sizi gözləyir. Ama biz üçdən deyirik. Üç, iki, bir. Hə. Bəli, hörməti məclis əhli, onunla da Balakən Şadlıq evində Mehmet Bey'imizin Afet Hanım'ın ünvanına kurulmuş aziz toy akşamı geleceğe başa çatır. Bütün yaratıcı heyetime, derin minnettarlığıma teşekkürümü bildiririm. Yeni yeni güzel toylarda görüşmek ümidiyle her birinize helalik, geceniz seyre kalsın diyelim.